qanunla qadağan olunmasına baxmayaraq, neft mədənlərində yaşayışa kimlərin icazə verməsi bir yana, ildən-ilə bu ərazilərdə yaşayış evlərinin artması da bir problemdir hazırda. Ancaq burada yaşayan sakinlər bilmirlər ki, neft quyularının nəinki orada çalışan neft mədən işçilərinə, hətta onlar üçün də ölüm təhlükəsidir. Mövzunu əməkdaşımız Rəşad Vəkiloğlu araşdırıb. Buradan neft çıxır bala, özə xam neft. Yam yaşıl, mən birinci dəfə idi görürdüm ki, yaşıl neft olur. Ətrafın neft qoxusu bürüyüb. Yaşayış evləri isə neft quyularının bir adımlığındadır. Hətta evlərinin zirzəmiləri illərdir ki, neft qalıqları ilə doludur. Paytaxt Bakıda radiasiya fonu ən yüksək olan ərazilər Suraxanı, Bibiheybət, Buzovna, Binəqədi, Balaxana və bir çox neft mədəni əraziləri var ki, burada illərdir minlərlə ailə məskunlaşıb. Abşeron yarımadası ərazisində radioaktiv elementlərlə çirklənmiş ərazilər daha çox neft çıxarılan mədən əraziləridir ki, elə bu ərazilərdə də insanların yaşaması böyük bir təhlükədir. Hazırda olduğumuz Bayıl qəsəbəsindəki bu yaşayış evi ilə neft quyusunun arası təxminən heç 3 metr də deyil. Bu isə bu ailə üçün və digər ailələr üçün hansı təhlükənin olduğundan xəbər verir. Təhlükəni bilə-bilə necə gəlib burada ev almış? Sadəcə olaraq biz bura əvvəl köçəndə 15-20 il bundan əvvəl. İndi müəyyən insanlar olub ki, hansı ki bizi aldadıb ki, gəlin burada bəs ev yeri var, falan şey var. Biz gəldik burada yaşayanda hiss eləmədik ki, burada nədir. Amma evdə iyidən oturmaq olmurdu. Evə gələn hamı deyirdi ki, burada belə yaşamaq olmaz da, bu qaz niyə boğar sizi. Soqarın Təhlükəsizlik İdarəsinin rəisinin müşaviri Səbuz Həldiyev deyir ki, qanunvericiliyin tələbinə əsasən neft quyusundan azı 300 metr məsafədə hər hansı şəxsi tikintilərin aparılması qadağandır. Ancaq buna baxmayaraq bəzi işbazlar və vətəndaşlar qaydaları ciddi formada pozaraq mədən ərazilərini yaşayış məskəninə çeviriblər. Və nəzərə alınmır ki, neft quyularına bəzən ağır texnikalar, xüsusi texnikaların vasitəsilə xidmət göstərilir. Zəruri hallarda neft quyularına texniki xidmətlər göstərilir. Həmin texniki xidmətlər ağır texnikalar vasitəsilə həyata keçirilərkən onlar neft quyularına doğru hərəkət eləyə bilmirlər. Neft quyularının ətrafındakı evlər mühafizənin təşkil olunmasını, eyni zamanda onlara texniki qulluğun göstərilməsini və hər hansı bir qəza baş verərsə operativ müdaxilə imkanlarını xeyli məhdudlaşdırır. Milli Nüvə Tədqiqatlar Mərkəzinin sədr müavini Cəlal Nağıyevin sözlərinə görə isə neft mədən ərazilərinin radioaktiv elementlərlə çirkləndiyi və bu ərazilərdə şualanma təhlükəsi çox olduğu üçün söz gedən ərazilərdə yaşayış icazə verilməsi bir mənalı şəkildə qadağandır. Radioaktiv elementlər ətraf mühitdə çirklənmə nəticəsində yer səthinin üz qabığında radioaktiv elementlər toplanması baş verir və küləkli külək faktorunu da nəzərə alaraq yayda, xüsusən isti və quru vaxtlarda həmin bu radioaktiv elementlərlə çirklənmiş toz və digər yüngül hissəciklər havaya qalxması baş verir və bu zaman digər bir faktorda, radon faktorunda təbii radioaktiv qaz torpaqdan emanasiya olunan radon qazını da nəzərə alsaq, belə ərazilərdə radiasiya risk faktoru bəli yüksəkdir. Əhalimiz xüsusən bu istiqamətdə diqqətli olmalıdır, duyarlı olmalıdır ki, belə ərazilərdə məskunlaşmaya can atmamalıdır. Mütəxəssis onu da bildirdi ki, həmin ərazilərin radioaktiv elementlərdən təmizlənməsi üçün aidiyyət qurumlar tərəfindən radioloji və ekoloji araşdırmalar aparılmalıdır. Ərazilərin xəritələnməsi başa çatdıqdan sonra həmin ərazilərin yeraltı və yerüstü utilizasiya və təmizlənməsi icra olunmalıdır. Rəşad Vəkiloğlu, İbrahim Morucov, Space Xəbər.